Qarabağ Regional Dost Mərkəzinin Füzuli şəhərində yerləşən ilk xidmət məntəqəsi artıq rəsmi olaraq açılır və bu məntəqə Füzuli şəhərində məskunlaşmış bizim vətəndaşlara sosial müdafiə, sosial təminat, məşğulluq və əmək münasibətləri istiqamətində xidmətlər göstərəcək. Bizim xidmət məntəqəmiz 200 kvadrat metrə ərazidə, məkanda yerləşir. Deməli, məkanımız müasir formatda təqdim olunur, təmir olunub və təqdim olunur. Burada yeni texnologiyalar tətbiq olunur və eyni zamanda onu da qeyd eləmək istəyirəm ki, tək Dost Agentliyi yox, eyni zamanda Dövlət Məşğulluq Agentliyinin və kiçik və orta biznesin inkişafı agentliyinin də xidmətləri bu məkandan bizim vətəndaşlara təqdim olunacaq. Dost Agentliyi ümumilikdə 120 xidmət göstərəcək bizim vətəndaşlara. Eyni zamanda Məşğulluq Agentliyindən aktiv məşğulluq tədbirləri, işsiz və iş axtaran şəxslərə məşğulluqla bağlı müxtəlif xidmətlər göstəriləcək. Eyni zamanda KOBİA tərəfindən də müxtəlif xidmətlər göstərilməsi, müxtəlif xidmətlərin göstərilməsi planlaşdırılır. Ümumilikdə Dost Agentliyi gün ərzində 50-yə yaxın vətəndaşa xidmət göstərəcək. Dövlət Məşğulluq Agentliyi də 50-yə yaxın vətəndaşa xidmət göstərməyə planlaşdırır və KOBİA 30-a yaxın vətəndaşa xidmət göstərəcək. Yəni bu ümumilikdə təxmini 130 gün ərzində 130 vətəndaşımız deməkdir. Yəni 130 vətəndaş gün ərzində bizim xidmət məntəqədən yararlana bilər.